İndi uşaqlar, belə bir sual. Holland sindromu nədir? İqtisadi şey. O qədər vərəq çözməlməkdir. İqtisadi asılılıq demək. Ay sağ ol. Hər hansı bir təbii ehtiyatda Asıl vəziyyətdə aslı vəziyyətdə olmaq. Bu birinci dəfə hansı ölkədə idi? Hollandiya. Hollandiyada axtarır. Mən Hollandiyada. Hələ mənasını axtarır. Bax kitab dün evdə oxumayıb. Hələ mənasını axtarır. Ona baxmadım. Nədir bu Holland sindromu? Birinci dəfə Hollandiyada hansı hadisə baş vermişdi? Xəstəlik yaranır. Nəzim, bu qədər kreativ cavablar vermə, xahiş edirəm. Utandırma bizi. Özü bu buradan oxuyum. Hə. Neynəmişdilər? Nə? Qaz satışıyla. Yox. Ay, Təbii sağ qazın ol. satışında hər Təbii qaz. tənəzzül. Deməli, bir dənə ölkə yüklənir müəyyən bir faydalı bir qazıntıya. şeyin üstündə daha çox otururlar. Bəli. Həmin faydalı qazıntı neynirlər? Tükədirlər. Düzdür? Bu da böhran baş verir. Daha sonra həmin faydalı qazıntı olmayandan sonra ölkədə böhran vəziyyəti baş verir. Bu bir çox ölkələrdə var. Amma birinci dəfə Hollandiyada olduğu üçün sırf bunu Holland sindromu adlandırırlar. Ha, bunu yadda saxlayın. Yaxşı?